Azərbaycan Mərkəzi Bankının İdarə Heyətinin bugün qəbul etdiyi qərarla Atabank, EG Bank, NBC Bank və Amrah Bank açıq səhmdar cəmiyyətlərinə müvəqqəti inzibatçılar təyin olunub. Bu barədə Mərkəzi Bank xəbər verir. Məlumata görə qanunvericiliyə uyğun olaraq qeyd olunan bankların idarə olunması üzrə bütün səlahiyyətlər, o cümlədən bank səhmdarlarının ümumi yığıncağının səlahiyyətləri müvəqqəti inzibatçıya keçib. Ekspertlər Mərkəzi Bankın bu addımını bank sisteminin sağlamlaşdırılmasına hesablandığını düşünürlər. Keçən il bu 4 bankın ili zərərlə başa vurmuşdu. Eyni zamanda müəyyən maliyyə öhdəlik problemləri var. Düzdür, bu müvəqqəti inzibatı dayanılmə bankın bağlanması mənasına gəlmir. Burada həm bu inzibatçının əmir və tövsiyələri ilə bank sağlamlaşa bilər, sağlam bir bankdan birləşə bilər, öz aralarında birləşə bilər. Yəni burada məqsəd əslində bu müəyyən maliyyə sıxıntısı yaşayan, öhdəliklərini yerinə yetirə bilməyən və ya bank göstəriciləri pisləşən, aktivləri buna görə pisləşən bankların qorunması, amma artıq mümkünsüz hal gəldiyi zaman isə onun tövsiyəsi ilə bağlanması istiqamətində olur. Ekspertlər bankların bağlanacağı təqdirdə burada əmanətləri olan vətəndaşların narahatlığına heç bir əsasın olmadığını deyir. Çünki Azərbaycan qanunvericiliyinə görə əmanətlər sığortalanır. Əmanətlər, yəni qismən sığortalanması mart ayında bitmişdi, amma daha sonra Milli Məclis bu müddəti ilin sonuna qədər uzatdı. Yəni dolayısıyla ilin sonuna qədər bu banklarda istənilən həcmdə əmanət sığortalanır. Fərqi yoxdur. Yəni bu bankın özü və ya daha sonra müvəkkil əgər təyin olunarsa o bank tərəfindən geri qaytarılacaq. Qeyd edək ki, sözü gedən 4 bankın bank sistemində ümumi payı 10% ötmür.